Hamınıza salam dostlar. Bugün sizlerle birlikte Hill Clip Rising 1'in ilk bakış videosuna hoş gelmişsiniz. Yani bu ilk bakış, yani ilk bölümüne hoş gelmişsiniz. Şimdi burada 52.000 pulum var. 52.000 pul yığmışam. Əvvəl mən bunu almışam, heç oynamamışam. Bir də 35.000'e çöl alacağım. İndi bu 35.000 manata bir dənə çöl xəritəsini açaq. Eləmi çöl adlı. Bir də sezonlar adlı xəritəni açmışdım. Heç ikisində də hələ oynamamışam. Çölü hələ indi açmışam. İndi bu motocross bisikleti məncə oyunun ən yaxşı maşınlarındandır, ən yaxşı vasitələrdəndir. İndi burada mən 16.000'e süspansiyon almaq istəyirəm. Çünki süspansiyon olanda maşın daha az aşır ona görə. İndi ilk girək məncə sezonlara. Sezonlar daha qəşəng olur. Görüm indi o kırsal xəritəsindən, o dümdüz yaşıl xəritədən görək qəşəng olacaq. Yəni süspansiyonu. Bu dünya daha rəhlidir. Bu sezonlar xəritəsi dünya deyirəm. Daha rəngli olur. Bir adamı daha da özünə gəlir. Bu xəritədə şeydir. Nə tərdim? 4 dənə sezon var. Yəni fəsildə. Burada yaz, yay, payız, qış elə olur. İndi deyəsən yaya girdik biz, yaya. Hə, yaydı. Bu topdur, sudur. Onlardan birini yay. Deməli. Süspansiyon düzəndən sonra maşın rahat gedir, ha deyəsən. Maşın qəşəng. Ay, bax zəhlim gedir belə aşağıda. Bu motocross bisikletində yaşayan bir şeydir. Sonra takla atmır ona görə. Çıxaq indi. 15.000 pulumuza hələ gedək də hələ. Hələ maşını gəlişdirməyə ya da əlavə bir şey almaq istəmirəm hələ. Biraz yığım alaram. Bir təkərinə vermək istəyirəm. Təkər məncə yolu daha rahat tutsun, ona görə təkər istəyirəm. Təkər 25.000 manatdır, yığıb alaram. 25.000 qızılda, yəni coin. Hələ ki il 1'dir də, amma biz payız fəslini keçəməliyik. Çünki payız fəsli nəsə çətindir. Yarpaqlar, nə bilim, maşının altında qalır, solar yad, orada çox çətindir. O payız fəslində görmüşdünüzsə, o belə şey var idi. O top, o belə şey var idi, belə gedib gələn bir torpaq var idi. Onu mən heç keçə bilmirəm. Ona görə. Bu 100% yaydı. Bu yayda yağın belə isti olur deyə. Ona görə. Elmas. Elması mütləq almalıyıq. Elmas yığıram çünki qəşəngdir. Getdik. Getdiksə pul artır. 100, 105. Bir elmas daha. Nə qədər elmasımız olub? 759. Neyse indi. Bayrağa çatanda adama pul verər. Risk almayacağım, ona girməyəcəm. Kaş risk alardım. Başım dəymişdi. Baş dəydisə getdi. Bu oyunda belə diqqət baş. Sürtünürsə, cızıq dəydisə ölürsən. Pisirim o yuxarı. O burada var. Dedim də bu tərpənən torpaq buradı dedim. Öldürdü məni. Neyse. Uşaq indir. 43.000 pulumuz var. Məncə bunun 25.000'ə təkərə verək ki, təkər daha da qəşəng tutsun yolu da. İndi təzədən çıxaq yola. İndi biraz daha yağın qəşəng olar. Çünki təkəri belə upgrade edəndə, yəni təkər alanda çox belə şey olur da. Elmas keçdi dayı, ora gedəmişəm. Təkər belə olanda o dimdik yolları şey eləyə bilir, çıxa bilir rahat. Hay. Tez öldüm. Maşınlar təriflədinsə belə, heç bir maşını tərifləməyəcəm. Təriflədiyim 2 gün yaşamır. İl 1. Ancaq orada il 1 yazır. Heç biz payız fəslini keçənməli o indi uduzmuşduq. Bizi əzən torpaq var. Onu heç keçənməlik qalmış il 2-3. Elmas. Elması götürdüm. Elmas lazımdır, elmasdır. Elmasla çox şey eləmək. Ona görə ki, əgər arxada elmas qaldısa, mümkün oldusa götürürəm. Benzin. Kaş belə pul biraz çox versəydi qəşəng olardı, pul. Top, sən gəl biz gedək. Top. Gəl ikimiz gedək, fəsilləri gəzək. Top.
Rengarenk plaş topu. Aa, yok oldu top. Birdən-birə yok oldu top. Ha, burada 2 dənə də var. Ha, bu toplar da nəsə narahat eləyir ya adam. Hə, buradan da uç. Uçduq. Su da bizi çox yavaşladır. Sudan bu oyunda sudan da xoşum gəlmir. Çamurdur, sudur, palçıqdır, xoşum gəlmir. Uçaq. 120 pul verirdi. 777 elmas. Ha, risk alacağım. Benzinə girdik. Burada həmişə oradan uçmalısan ki, tez gedirsən. İndi rekoruma çatıram. O tac hissəsi həmişə o rekoru göstərir. O bayraq da yəni o hədəf olur. O hədəf də ki, bizə biraz çox pul verir orada. Dəba bu yarpaqlar zəhlim gedir də. Böyle də durublar. Görürsək də belə yarpaqlar yapışır yerə. Nə bilim, adama heç narahatlıq vermir. Benzinimiz də az qaldı. Ay. Dur. Dayan. Ciddi. Düş üstüne. Dayan. Tez. Olmadı. Şöyle nəyə verə bilir? 36 minə təkər vermişik. Yəni verməmişik. 36 min hələ bundan sonra var. Bir dənə də girək bu çöl xəritəsinə. Görək bu çöldə nə var, nə yox. Çöl xəritəsi biraz sadədir. O xəritə məncə daha qəşəngdir. Belə detaylı, yadlı, orada burada nəsə var, daha rəngli xəritədir. Adam özünə daha çox cəlb edir. Amma bu da nə bilim, çox sadə xəritədir. O bayraqlar olanda şeydir. Bizə bayraqlar nə üçündür heç bilmirəm. 2 dənə bayraq verir. Ona görə çox ucuz xəritələrdən açmaq lazımdır yavaş-yavaş. Çünki bizə bayraq verir. O bayrağın da yan nəsə anlam var da, yəni dəyərli bir şeydir. Hər xəritədə 2 dənə verir. 2 dənə. İndi bizim 4 dənə bayrağımız oldu. Bu adamlar hardan çıxır? Elə bir torpağın altından çıxırlar. Bizə şapka-mafka atırlar. O bayrağa gələndə o nəsə yarış bayrağı kimi idi. O indi isə bu qabaqda gələn isə şeydir. Qırmızı bayraqda, o bizə pul verəcək əlavə. İndi görərsiniz. Baba indi əlavə pul verir. Seviyə tamamlandı. 10.500 coin qəşəng. Deməli, o yenə bayraq var. Bir dənə də qaldım orada. Sizcə burada nə upgrade edim? Buna verməyəcəm. Hələ ki bunu istəmirəm. Mən istəyirəm buna verəcəm. Buna. Sonra təkərə verə bilərəm. Təkərə sonra getdik. İndi görək sürət fərqi olunur. Belə də biraz. Yəni təkərlə sürət, bir də suspansiyon. Əsas bunlardır. O takla makla da qəşəngdir. Əsas bunlar eləyim. O sonra salto vuran var ya, onu edərəm sonra. Oje sonradır. Benzin alanda kaş adama belə 5.000, 10.000 belə pul versəydi, adam daha da qəşəng olardı. Həm də isə pul az verir. Çox az verir həqiqətən. Kaş belə 2 qat versəydi, məsələn, o ən max pul 500'dür. Yəni limit sayı 500'dür də. Yəni 500'ün qıranda da 500 elə olur da. Kaş amma 500 yerinə belə şey olardı da, nətərliyim? 1K, yəni 1000 olardı da. Onda daha çox belə pul qazana bilərdik. Çünki o ay xəritəsi ilə açmadan mümkün deyil. Yəni daha çox pul qazanmaq. 570 rekorumuza çatırıq, az qalıb. Burada ehtiyatlı olum ki, rekorumuzda nəsə bir şey olmuşdu. Elə uduzmalardan zəhləm gedir. Çıx. Yavaşda. Burada bir şey diqqətli olmalıyıq. Buradan burada ölmüşdüm indi. Yəni uduzmuşdum. Deməli, benzini al. Şükür, benzini ala bildik. Hələ bir bak benzinimiz var pulun. Ayrıca benzinin 75%'e düşdü. 25% getdi. Bayrağa çatırıq ha. İndi bizə çoxlu pul verəcək.
10.500 vermişdi, indi 13.000, 12.000 verir. Hə, elə təxmin etdiyim kimi 13.500 verdi. Kaş 15.000 verərdi, amma nəysə, bu da qəşəkdir. O birisi bayrağa görsən çata bilərik. Amma diqqətli sürsəm bəlkə çata bilərik. Diqqətli sürün. Belə ucuz xəritələrdən çoxlu belə pul qazanma olur, belə bayraq, ona görə. 927, 935, 49. O balaca maşınla da girəcəm. O bundan çox zəifdir. O Hill Climber'dir, qırmızı maşın olur, balaca onunla da girəcəm. Bu xəritələrə ona görə. Oha, 1200'e qədər çatmalı. Görsən çata biləcəyik. Bir şey buradan çıxa bilmirik də. Deyəm bir dənə də cəhd eləyim. Əgər bu cəhdimdən də olmasa da fisyo. De gördüyün yol adamı yavaşladır. O tərs bəlində. Çıxa onsuz bir şey eləyəmirik. Bunu sonra eləyirik. Çünki gəlin videoda da pul yığmalıyım. Bir oyunda buna sezonlara girək bəsdir. Çünki sezonlar xəritəsini nəsə xoşladım ya. O, bu maşın həqiqətən də yavaşdır. Məncə motocross bisikletidir. O belə velosiped kimidir. Belə motosiklet kimidir. Velosiped forması off-road kimidir də. O məncə oyunun ən yaxşı nəqliyyat vasitələrindəndir məncə. Çünki çox qəşəngdir. Görək bununla xara gedə biləcəyik. İndi fikirləşin ki, birdən o payız fəslindəki o tərpənən torpağa keçək də indi. Adama çox gülməli gələr, amma keçməz çox çətindir. Çünki hələ motocross bisikletindən keçəmirik, qalmış ondan. O elmasımız da 804 oldu ha. O elması yığıb nəsə eləmək lazımdır. Top. Bu top da adamın üstünə sıxır, əsəbləşdirir. Maşın həqiqətən zəifdir. Buradan çıxamır, məsələn, bu balaca maşın. Cəhd eləyək, görək çıxarır. Oba, çıxdı. Buradan da çıxdı, vərdirəldik. 61.000 pulumuz var. Öldük. Neyse. Deməli, 61.000 pulum var. Bunu gələn videoya saxlayacağım. Gələn videoda isə eləyəcəm. 300 elmasa buranı alacağım. Eləmi buradakı qəşəng maşınlar olur. Məsələn, Hill Climber kimi maşın olacaq. Mavi rəngdə. Mavi rəngdə qəşəng motorlar taxa bilirik ona görə. Yəni bu video bu qədər idi. Xoşunuza gəldisə like ata bilərsiniz. Əgər də abunə ola bilirsinizsə, abunə də olsunuz. Məni çox-çox sevindirərsiniz. Sağ olun, salamat qalın.